36 yaşlı Vüqar Əmirovun 10 il iş təcrübəsi var. Rusiyada neft-qaz hasilatı sahəsində çalışıb. 2 ildir doğulub boya başa çatdığı ölkəyə qayıtsa da ona burada iş tapılmır. Daha doğrusu iş verilmir. Bu dəqiqə işə qəbul prosesində hər yerlərdə yaş məhdudiyyəti var. Birinci nömrəli 30 yaşa kimidir. Bu haqsızlıq barəsində işə qəbul olunmama, iş tapa bilməməyim barəsində çox sahələrə müraciət etmişəm. Hər bir quruma, ölkənin hər bir qurumuna, Allah ali qurumuna da müraciət etmişəm. Müraciət etmişəm, heç bir cavab yoxdur. Vüqar Dövlət Neft Şirkətinə 11 vakansiya üzrə müraciət edib. Hər dəfə birinci mərhələdən keçib. Gələlənir ki, ali təhsilli mühəndis olmasına rəğmən, ona sürücü vəzifəsinə belə yaxın buraxmayıblar. Ən yüksək peşə sınavını görsədəsə olsan, sən serovun oğlanın yanında səhvsən. Qapalı bir sistemdə aparılır. Sadə bir dənə konkret cavab gəlir ki, SMS gəlir ki, sən filan işi səhv gördün, filan testi səhv elədin. O, həmin o dəzgahda bir həftə işləsə kimsə, bir fiziki hazırlığı olan adam, o insana qrıca xəstəliyi verir. Çünki 2016-cı ildir, elm texnika inkişaf edibdir, onlar hələ də mexaniki üsulla, halbuki həmin dəzgahı dünyanın hər yerində, hələ geridə qalmış ölkələrdə də hidravlik aparatlardan edirlər. Çünki onun fiziki güc tətbiq eləmədən insanlar işləyə bilsin. Vüqar Rusiyada çalışdığı 10 il ərzində qaynaq montaj işləri üzrə 140 nəfərlik heyətə təlim keçib. Ona bu müddət ərzində heç bir problem yaradılmayıb. İndi ötən günlərini xiffətini çəkir. Montaj sistemindən, qaynaq sistemindən demək olar ki, bir tonluq sokağın insan resurslarının işçilərinə dəst keçərəm. O, gülməli bir şərait yaradırlar. Çox gülməli, çox gülməli. Ki, adama həm təsir edir, həm də əsəblərini körülür ki, bu da haqsızlıq olar bu dərəcədə yoxdur. Vüqar Əmirovun şikayəti ilə bağlı Sokarın mətbuat xidmətindən Meydan TV-yə bildiriblər ki, şəxsin özü şirkətə müraciət etməlidir.